Allah xeyir eləsin. Nazim evdədir? Hə, içərdədir. Kim olar bu vaxt? Allah xeyir eləsin, kimdir görəsən? Hə, gəldi! Alırsan o, əslah oğlu. Murad! Ağ! Samir! Bahar, bir dəqiqə gəl, xayiş edin. Murad. Eşidirəm. Murad, sən çəkil. Ata, bir dəqiqədir ya. Niyə gəlmirsən bura? Gəlmişəm səni aparmağa. Nə istəyirsən məndən? Sənə dedim ki, bir də o evə qayıtmayacağım. Sənə görə hamı ilə düşmən oldum. Atam sənə görə məndən üz döndərdi. Mənə görə? Ay, yazıq, bədbəxt. Bax, ey, bax. Bax, bunlara bax hələ. Gör kimlərə görə, kimlərin yanına. Evə bax, sən, gör bir hara gəlmişsən, sən. Sən içkilisən. Çıx get buradan. Bəsdir məni bir yabır elədin. Mən heç yerə səndən getməyəcəm. Gələcəksən. Samir. Samir, içkilisən. Bu söhbətin axırı yaxşı qutarmaz. Bir dəfə gəldiniz, danışdıq qutardı. Bu söhbəti uzatmaq lazım deyil. Yox, Mürsəl. Heç də bitmədi. Konsert hələ indi başlayır. Eşidirsiniz? Polislərdir gələn. Gəlib sənin bu qəhrəman oğlu aparacaqlar. Baharı sənin əlindən almağa gəl.